Bu gün çalışacağım, biraz hündürdən danışmayayım. Çünkü boğazındaki problem imkan vermiyor. Zaten o aşağıdan danışmak kimi belə bir huyum da yoktu. Heç yuxarı danışmak da huyum yoktu. Ama bilmirəm o nədəndirsə. Bəlkə də qulaqlarım zayıf eşidir deyə ona göre de hündürdən danışıram ki, bəlkə də özüm eşitmirəm ona göre, bilmirəm. Her şey ola bilər. Ama çalışacağım ki, bu günlerim biraz sakit, rahat şəkildə inşallah yayımıza qoşulacaq şəxsləri dinləyəcəyik. Həm də mən özüm bir xeyli materiallarım var. Görüm, çatdıra biləcəm yoxsa. Mənim, bilirsiniz, nümayəndəm var seçki ilə bağlı. Dünən nümayəndəm mənə zəng elədi ki, Vüqar bəy, sənədləri artıq mən bugün deməli, Dairə Seçki Komissiyasına, yəni imza vərəqələrini təqdim edirəm. İnşallah ikinci, üçüncü günə qədər nəticə olar Allahın izni ilə. Əgər bu periodu keçəriksə, yəni imza kampaniyasında bir əngəlimiz çıxmazsa, hər şey qaydasında olarsa, bu periodda biz keçəriksə, artıq start veriləcəkdir. Ondan sonra digər addım atacaq, yəni digər etapa keçəcəyik. Artıq təbliğat və təşviqat işlərinə başlayacaq. Mən hər dəfə səsləndirirəm, bir daha da səsləndirməyi özümə borc bilirəm. Söhbət burada getmir ondan ki, Vüqar Tofiqoğlu mütləq deputat olmalıdır. Hər kəs Vüqar Tofiqoğlunu sevməlidir. Hər kəs, nə bilim, mənə hörmət eləməlidir. Yox, belə bir şey yoxdur. Mənim sizdən bir istəyim var. Hər kəs seçkiyə getsin. İstək budur. Başqa şey istəmirəm mən sizdən. Sabahlarım elə adamlar çıxacaq ortalığa ki, əgər bu xalqda bir seçki mədəniyyəti formalaşarsa, elə oğlanlarımız çıxacaq ki, bəlkə də 10 yox, yüzlərlə Vüqara dəyəcəkdir, minlərlə Vüqara dəyəcəkdir. Amma biz o incilərimizi tapıb ortalığa çıxartmağımız üçün bizim birinci özümüz düzəlməliyik, özümüz təmizlənməliyik, özümüz mariflənməliyik. O mədəniyyətə sahib olmalıyıq ki, biz seçən xalqıq. Əgər bir xalq özünü o şeydə təsdiqləyərsə ki, mən seçən xalqam, bunun aqibəti yaxşı olacaqdır. Çünki Allah Taala nə buyurur Quranın kərimdə? Seçdiklərinizə layiqsiniz. Yəni Allah Taala bizə birbaşa əmr verir ha. Əmr də nədən ibarətdir? Deyə get seç və heç kəs boynundan atmasın. Mən getdim bu günlərim səs verdim. Bu günlərim başqası seçildi. Mən Vüqar istəyirdim. Və yaxud da Vüqar istəmirdim. Mən Məhd istəyirdim amma Vüqar çıxdı qutudan. Problem deyil. Problem deyil. Qoy Vüqar çıxmasın. Başqası çıxdı. Yaxud da qoy Vüqar çıxsın. Başqası çıxmasın. O problem deyil. Problem ondadır ki biz seçkiyə etimadsızlıq göstərdik və bunu da əsaslandırırıq ki, seçkidə saxtakarlıq olur, karusel olur, olur, bu olur, dövlət özünün nümayəndəsini, hakimiyyət öz nümayəndələrini siyahı şəklində verir, orada saxtalaşdırır, problem yoxdur, qoy olsun. Amma ilk növbədə biz seçməyi öyrənməliyik. Bu bizim birinci başlıca vəzifə, vətəndaşlıq vəzifəmiz olmalıdır, borcumuzdur bu bizim. Mən Bilgəh qəsəbəsində tutalım ki, yaşayıram. Namizəd olaramsa, Nizamidən səs verəcəyəm. Namizəd olmaramsa, gedib Bilgətə səsimi verəcəyəm mən. Buradan 40 kilometr o tərəfə gedib səs verəcəyəm mən. Və heç kəs də məndən nə artıq deyil, nə də əskik deyil. Seçək, o mədəniyyəti özünüzdə formalaşdırıq. Hə, ondan sonra, elə ki, gördük biz artıq seçdik, yəni kütləvi şəkildə seçkiyə gedirik və bizim namizədimizə hörmət olunmur. Hə, ondan sonra biz səsimizin arxasında durmağı planlaşdırmalıyıq. Biz ona görə səsimizin arxasında durmuruq ki, səs vermirik. Səs verəcəksə, təbii ki, arxasında da duracaqdır. İnşallah, hər kəs üçün, millətimiz, dövlətimiz üçün xeyirli olsun.